Kimlere olunacak? Hadi doktor, vaksinler. Vaksin olursa elbette ilk olarak tibbi sahasında çalışan mütexessislere verilecektir. Orada olsun tibbi personallara. Çünkü bilirsiniz ki onlarla infeksiyayla yüzbe yüzdürler. Onların hastalığa yoluxma riskleri oldukça büyüktür. Daha sonra 65 yaşın üstünde olan şahslara verilecektir. Ve aynı zamanda muhtelif hastalığı olan şahslara. Yani hazırda aktif pozitif hastalığı olan insanlara vurulması şarttı mı yoksa yok? Pozitif şahslara mı? Ha, pozitif, yani pozitif olan koronavirüs taşıyıcılarına vurulacak mı? Onlar yok, şarttı mı? Burada bakın, bu koronavirüs taşıyıcılarına verilmir. Ümumiyyətlə bu vaksin nədir? Onu qısaca mən söyleyeyim. Bu vaksin ondan ibarət ki, biz vücudumuza hər hansı bir enfeksiyonun özünü, yəni öldürmüş formasını və hər hansı bir partikülünü, bir parçasını veririk. Verəndən sonra vücudumuzun immun sistem hücrələrini, yəni vücudumuzun əsgərlərinə, polislərinə başa saldırıq ki, belə bir infeksiya gələ bilər. Siz hazırlıqlı olacaqsınız və onu yakalayacaqsınız. Həqiqətən də onu vücuda verəndən sonra, yəni 2 həftə sonra vücudumuzun artıq immun sistem hücrələri aktivləşir. Gözləyirlər ki, düşmən nə zaman gələcək ki, onu yakalamış olsunlar.